anda sizin emrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır! Qubadlı şəhəri. Dünən mən artıq bu barədə Azərbaycan xalqına bu sevincli xəbəri verdim. Bir daha bu şad xəbəri bütün Azərbaycan xalqına çatdırmaq istəyirəm. Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının sakinlərinə, bu kəndlərdə yaşamış sakinlərə xoş xəbər çatdırmaq mənim üçün böyük şərəfdir. Artıq keçmiş məcburi köçkünlər ümidlə yaşayırlar. Qürurla yaşayırlar. Mənim üçün ən böyük mükafat budur. Və bundan sonra ən böyük vəzifə bu torpaqları yenidən qurmaqdır. Yenidən bərpa etməkdir. Qarabağ! Qubadlıya öz sahibləri qayıdır. Qubadlının işğaldan azad edilməsi tarixi hadisədir. Oktyabrın 25-də Qubadlı şəhərinin azad edilməsi bizim qələbəmizi yaxınlaşdırdı.